Əziz oxucularımız, bugün sizlərə Azərbaycanın milli baş geyimi papaq haqqında bəhs edəcəm. 20-ci əsrin əvvəllərinə qədər papaq Azərbaycanda baş geyimi olmaqla yanaşı, həm də simvol sayılırdı. Cəsarət, ləyaqət və şərəf rəmzi hesab olunurdu. Hətta bir kişinin papağının oğurlanması onun sahibinə qarşı düşmən hücumu kimi qiymətləndirilirdi. Geçmiş zamanlarda kişilər istənilən halda papağı başlarından çıxarmırdılar. Çünki ictimai yerlərdə baş geyimi olmadan görünmək rüsvayçılıq kimi dəyərləndirilirdi. Azərbaycanda papaq əsasən qoyun xəzi və ya qara güldən hazırlanırdı və onların müxtəlif formaları və yerli adları mövcud idi. 19-cu əsr kişi baş geyimləri içərisində aşılı qoyun dərisindən tikilmiş papaq xüsusi yer tuturdu. İmkanlı kişilər əsasən qara gül dərisindən sür papaq tikdirərdilər. Qədimlərdən üzvəri hər kişinin başında börk olması əsas şərt idi. Kişidə börk papaq, arvadda isə ləçək, şarqat, şərafət nişanəsi sayılırdı. Papağa və ləçəyə hörmətsizlik müqəddəslərə və namusa hörmətsizlik sayılırdı. Buna görə də heç vaxt kişinin papağı başından əskik olmazdı. Hətta oğlan uşaqlarının da özünə məxsus papaqları olurdu. Bu papaqlara tərlik deyərdilər. Ancaq tərlik papaq qədər qalın olmazdı. Bir qat toxunmuş açıq qırmızı forması olardı. Və bu papaq formasının Səfəvi hökmdarlarının Qızılbaş ordusundan qaldığı deyilir.